Bakı-Ələt yolunda ağır avtomobil qəzası baş verib. Bu barədə Kliniki Tibbi Mərkəzin İctimaiyyətlə Əlaqələr Bölməsinin müdiri Elnur Hidayətoğlu bildirib. Məlumata görə, avtobusla minik avtomobilinin toquşması nəticəsində çoxsaylı yaralılar var. Bu saatlara kimi Kliniki Tibbi Mərkəzə 7 nəfər gətirilib, daha 2 nəfərin də gələcəyi bildirilir. Onların arasında az yaşlı olmaqla çox ağır vəziyyətdə olan yaralılar var, mərkəz rəsmisi qeyd edib.